Bir grup turist timsah fermasına baş çəkərkən onlar timsah gölünün ortasında üzən tikilidə olublar. Fermer sahibi qışqırdı. Kim suya tullanıb sahilə üzsə 10 milyon dollar alacaq. Birdən bir kişi suya tullandı, onu timsahlar təqib etdi, amma böyük uğurla heç bir zərər görmədən sahibi açıqladı, qalibimiz var. Mükafatlarını aldıqdan sonra kişi və arvadı otel otağına qayıdıblar. Kişi arvadına deyir, mən özüm tullanmamışam, kimsə məni itələdi. Arvad gülümsəyərək soyuqqanlı şəkildə dedi, bu mən idim. Hekayənin əxlaqı hər uğurlu kişinin arxasında həmişə ona biraz təkan verəcək qadının olmasından xəbər verir.